Azərbaycanın mərhum xalq artisti, kaman ustası Habil Əliyevin qızı Qəfa Əliyeva koronavirusa yoluxması ilə bağlı xəbər yayılıb. Big az xəbər verir ki, az öncə məlumat aldığımız Habil Əliyevin nəvəsi Turan Əliyev xalası ilə əlaqə saxlayıb. O xəbərin yalan olduğunu bildirib. Xalamla indi əlaqə saxladım. Evdədir cüzi qızması olduğuna görə koronavirusa qarşı test edilib. Xüsusi klinikaların birində müalicə olunub və bu dəqiqələrdə evinə qayıdıb. Vəfa xanım haqqında çıxan koronavirus xəbərlərindən narahat olub.